inkişaf etmiş zencir dil medeniyetine sahip olan kalp eğilmezdir, ölmezdir, büyük geleceğe malikdir. Buna göre ki, ulu babalarımızdan bize miras kalan en kıymetli milli serveti her bir Azerbaycanlı evladı göz bebeği kimi korumalıdır. Her yıl fevran 21'i bütün dünyada ana dili günü kimi qeyd olunur. Tarixi keçiləri 1952-ci il Pakistanda başlamış bu günün qeyd olunması təqdirə layiqdir. Ona görə ki, hər il bütün xalqlar bu dili qeyd etməklə öz doğma dilinin varlığını hiss edir. Dil hər bir insanın maddi və mənəvi irsini qoruyan və inkişaf edilən ən mühüm və ən güclü vasitədir. İnsanın bütün həyatı dillə bağlıdır. Dil nəinki ünsiyyət vasitəsidir, hətta bizim vətəndaşlıq pasportudur. Lap körpə vaxtlarında payeşiğimizin başında çalılan laylara ana dilində yoğrulub, canımıza hoxmuşdur. Zəlil və Məhbuzadə belə feritiyonların birində belə qeyd etmişdi. Əgər məndən soruşsalar ki, milliyyətcə hər hansı, Gülərlə deyərəm Azərbaycanlı. Şah İsmail Xətai ilə başlayan dilimiz daim inkişafda olur. Fürütlük bəy Köçəli belə demişdi, əgər bir millətin dövlətini əlindən alsan, ölüb gitməz. Əgər bir millətin dilini əlindən alsan, ondan dışarı qaçır. Mənim ana dilim, mənim çindiyim, pasportum, özüm öz sakinliyim. Mənim məlliyimin bütün karlığı, danışan kəmalı, ağlıdır dilim. Millətin varlığı, yurdun varlığı, sənin varlığına bağlıdır dilim. Məni həm babamla, həm dinəvəmlə bağlayıb uzanan tarix bağlısan. Dinəliyim, sabahım üstələyərə, mənim söz dinərim, səs bayramısan. Sənsiz adım haram, vətənim haram. Ana sütü kimi halalım dilim. Harda sən varsansa orada mən varam. Ey mənim ulduzum, hilalım dilim. Daşlardan süzüldün sən zaman zaman. Gözəldir suların daşdan keçməsi. Yarandı dumduru damcılarından. Bayatı çəkməsi, dastan çəkməsi. Fərqini bilməyib ağla qaranın, adam var bu dili yad salar bugün. Dədəsi bu dili, bu dili cəhpəyə aranın, özü özgə dildə banlayar bugün. Hansını söyləyim, mis mi, dəmir mi? Yalnız öz səsi ilə cingil dəmir mi? Mis səsi bənzəməz dəmir səsinə, onların dilidir onların səsi. Bənzəməz bülbülün təranəsinə, qarğa qarıltısı hop-hop nəğməsi. Ölkəmizdə ana dilinin tərtərəfli inkişafı, beynəlxalq münasibətlər sisteminə yol tapması, ulu öndər Heydər Əliyevin dilimizin qorunmasına yönələn siyasətinin nəticəsidir. 2002-ci il sentyabr 9-da dövlət dili haqqında qanun qəbul edilməsi və Azərbaycan dilinin dövlət dili kimi işlədilməsi, onun tətbiqi qorunması və inkişafı, dünya Azərbaycanlıların Azərbaycan dili ilə bağlı milli mədəni özünü müdafiə ehtiyaclarının ödənilməsi istiqamətində böyük bir addım olmuşdur. Hazırda bu ənənələri Prezident İlham Əliyev uğurla davam etdirməkdədir. Azərbaycan Prezidentinin Azərbaycan dilində latin qrafikası ilə kütləvi nəşrlər həyata keçirilməsi haqqında 2004-cü il 12 yanvar tarixli sərəncamı və bu istiqamətdə görülən digər işlər dilimizin inkişafına qayğını təzahürdür. Laylay dedim yatasan, qızıl gülə batasan. Hardan gəlir bu səs səda? Bəlkə illər arxasında layla çalır gəlin ana. Dörd qulac ip bir yürüyü, bən deyiləmiş kəşkəş ana. Layla çalır gəlin ana. Yerləndikcə kiçik yürük, gedib deyir o ulduzdan bu ulduza. Layla yaxır, çocuq baxır, bəs nə üçün mülkülənir? Bayaq ana südü əmir, indi ana ruhu əmir. Anladım ki, ana dilim, ürəyimdən çıxmışamaz mənim. Doğrasa da dilimdir. Anladım ki, sinəmdəki sözlər deyil. Babaların nəfəsidir, dizlərimdə taqət, qüvvət deyil. Gözlərimə işib verən, çənlibirini at oynadır.
adı. Şimşeklere koşa gedən igidlərin nərəsidir. Qalxıb şah dağına söz istəyirəm. Çatsın hay harayım dinləyənlərə. Mən nakör deyirəm, natiz deyirəm, öz ana dilini bilməyənlərə. Bu dil şirinlikdən şərbət kimidir. Saflığı korunan sərhət kimidir. Anamız vətən də gülmək kimidir. Öz ana dilini bilməyəndir. İçsin gözlərindən, qoy ilim ilim, gəzəb ümaniyam, yoxdur sahilim. İlan zəhərindən acıdır dilim, öz ana dilini bilməyənlərə. Döyüşdə bərkib el polad olur, zirvəyə uçmağa dil qanad olur. Torpağın sevinci dəryad olur, öz ana dilini bilməyənlərə. Mən gədim Qarabağ şikəstəsiyəm, Hüseyin nəfəsli cür dəstəsiyəm, Vaqifin qurğunun nifrət səsiyəm, öz ana dilini bilməyənlərə. Yad dildən pay umub kişi dilənməz, bu ləkə üstündən əsla silinməz, Füzuli şehirdə kimdi bilinməz, öz ana dilini bilməyənlərə. Bir axşamda ilk dəfə ana söyləmişik. Ana dili adlanır bizim ilk dərsimiz. İlk mahlum Lalanın anamız öz südü ilə içirir nurumuzla. Bu dildə gülətlə, bu dil bizim eşkimiz, canımız, ruhumuzdur. Bu dil bir-birimizlə əhdi-fermanımızdır.